Bir atalar misalından həmişə mən razılaşırdım. Deyirdilər ki, izlə gedənin izi qalmaz. Bax, mən niyə, məsələn, sırf aşıq yolu oxumadım da, biraz o çərçivədən çıxdım. Yəni, özüm mahnılar yazdım, özüm sözlər yazdım. Demək olar ki, oxuduğumun 70%-ni, 80%-ni sözlərini də musiqisini də özüm yazıram. Sadəcə, bəlkə də, nə bilim, gendən gəldi. Mənim ana tərəf nəslimə aşıqlı nəsli deyirlər. Mənim babam zamanəsinin tanınan aşıqlarından olub, Aşıq Məhəmməd. Hətta deyilənə görə Köroğlu dastanı kitabının, Köroğlunun qocalığı qolunu da mənim babamın dilindən yazıblar. Bu sırf aşıq yolu oxuyanlar var. İstəyirdim ki, bir balaca o yoldan ayrılım, başqa bir səmt tutum. Bəlkə də o vaxtlar çox tənqidi də yanaşırdılar və yaxud deyirdilər, yox, məsələn, Zülfiyə də sazın başına oyun açır, nə bilim, bir ara hətta ritimlə çalmağımı belə görürdüm ki, irad tuturdular ki, ritimlə çal. Mən deyirdim ki, onda bir söz deyirdim də. Mən deyirdim ki, ritimlə çalanda nə olur ki? Deyir, yoxa bala, bizim dədə-baba aşıqlarımız ritimlə çalmayıb axı. Mən onda bir söz deyirdim ki, ürək ürəkdir ki, ürəyin də ritmi olmayanda ona xəstə ürək deyirlər. Onu müalicə eləyirlər. Deyirəm ki, illa da biz qərb bölgəsinin aşıqları götürək də elə. Onlar ritmlə o vaxtlar oxumayıblar deyə. Bu demək deyil ki, ritmi bilməməlidirlər. Mən sadəcə belə bizim aşıq mahnılarında hamısını ritmlə oxuyurduq, gözəl də alınırdı. Hətta o vaxtı 2000-ci ilin ən yadda qala mahnısı oldu. Nasbəri xanım mənə deyəndə ki, sənin seçimin olsun, sən bir mahnı seç qərb bölgəsinin mahnılarına. Mən dedim, ağarma saçlarımı oxuyaq. Hətta iki formada ritm yolu dedim ki, onu bizim, məsələn, Bakı nağara çalanları onu bilmirdi.